Sadece çıkamadan futbolcuları birbirlerine uğurlar arzuluyorlar. Ben de uğurlar dilyere heyetlerle sizi tanış edirəm. Qarabağ bugün kapıda Wagner'in da sil olacak nömrə 13. 7 Innocent Migara, 9 Araz Abdullayev, 14 Rəşad Sadıqov, 17 Abdullah Zubir, 18 İsmail İbrahimli, 19 Filippo Zobic, 25 Ansi Agolli, 30 Abbas Hüseynov, 52 Yakub Jezniçak, 91 Coşkun Diniyev, komandan kapitanı Rəşad Sadıqov xüsusi təqdimat ehtiyacı oldu. Baş məşqçi Qurban Qurbanov eləcə də onun əziz tamaşaçılar və qonaq komanda Sumqayıt. Ona qədər isə hakimlər, İnqilab Məmmədov oyunun baş hakimidir, ona Yaşar Abbasovlar, Ayr Ramazanov xətlərdə kömək edəcəklər. Orxan Məmmədov 4-cü hakimdir, AFFA nümayəndəsi İlkin Hüseynov, hakim inspektor isə Əhməd Ağa Cabbarov. Və Sumqayıtın heyəti növbə çatdı. Sumqayıtın heyətində Mehdi Cənnətov qapıda nömrə 1, 2 Rahil Məlişov kapitan, 4 Şəhriyar Əliyev, 10 Aleksey İsayev, 11 Atilla Yıldırım, 14 Bəxtiyar Həsənalzadə, 21 Arif Taşdəmirov, 22 Əfran İsmayılov, 60 Elvin Məmmədov, 74 Yusif Nəbiyev və 99 nömrəli futbolçu Əli Babayev. Komandanın baş məşqçisi Nazim Süleymanovdur. Sumqayıt isə 5 müdafiəçili oynayacaq. 3 mərkəz müdafiəçisi Rahil Məlikov, Şəhriyar Əliyev və Bəxtiyar Həsənalzadədir və qarşılaşma başladı. Dərhal geriyə ötürmə. Yakub Jezniçak, Rəşad Wagner və Silvan oyuna qoşdu. Braziliyalı qapçı. Zubir. İki futbolçunun ətəsindən çıxdı Abdullah Zubir. Sağ cinahla oynamaq olar, elə deyilir. Abbas Hüseynov baxdı, birbaşa qapıya zərbə və penalti. Əllə oyun dedi İnqilab Məmmədov və penalti təyin edir. Yusif Nəbiyev, etirazlar var Yusif Nəbiyevdən hakimi. Hakimin bu qərarına var burada əllə oyun. Var. İnqilab Məmmədovdan işarə gəldi Ozobic. Ozobic və 1-0 Qarabağ hesabı açır. Qarşılaşmanın 21-ci dəqiqəsində Filip Ozobic Qarabağ hesabı önə çıxarır. Mahir Mədədov 2, Emiqara 1 və Ozobic qol vuran futbolçular siyasına adını yazdırdı. Avrokuboklarda da qolu var. O möhtəşəm zərbəni yəqin ki, hələ biz çox xatırlayacaq. Şeriflə maçda vurduğu qol. Ozobic hesabı açdı və 1-0 Qarabağ hesabı öndədir. Onun görə də geriyə qayıtmağa məcbur oldular. Hücumun kəsəri etdi Arif Taşdəmirov, indi Əfran İsmayılovla oynayır. Əfran ötürməsi yerdən. Yaxın üçüncüdə Jezniçak. Və Wagner Lav. Wagner da Silva. Wagner deyəndə Wagner Lavya'da düşür. Braziliyalı forvat. Yusif Nəbiyev əlinə havaya qaldırdı. Ötürməsi cərimə meydançasına. Wagner yumruqlamaq istədi. Səhv Aleksey İsayev. Zərbə imkanı axtarır Aleksey və bu dəfə Wagner səhvini düzəltdi. Məncə istədiyi kimi alınmamışdı. Təkrarı bir daha izləyək. Sol ayağı ilə vurduğu zərbə. Yolüstü topa toxunmağa cəhd edən futbolçu da var idi. Səhv etmirəmsə Bəxtiyar Həsənalzadə elədi ki var. Çatmasaydı belə topa, Coşkun Diniyev vaxtında sığortalanmışdı. Daha bir künc zərbəsi Sumqayıtın ifasında 39-cu dəqiqə. Bu dəfə künc nöqtəsinə yaxınlaşan futbolçu Əfran İsmayılovdur. Aleksey İsayev yanına gəldi. Qısa pasla başlayacaqlar. Əfran baxdı indi cərimə meydançasına, ötürməsi. Başla zərbə və Sumqayıt hesabı bərabərləşdirməyə çox yaxın idi. Təkrarı bir daha izləyək. Fərqli rakuslardan. Aleksey İsayevə, Elvin sağ cinahla oynamaq olar. Arif Taşdəmirov, pauza Arifdən. Kimi ötürmə edəcək Arif Taşdəmirov? Arif, uzaq güncə, başla zərbə və Wagner! Bir qədər əvvəlki epizodun təkrarını izləyək. Aleksey İsayev başla əla zərbə vurmuşdu. Wagner laf. İrəli doğru ötürmə, Şəhriyar Əliyev topa daha yaxındır. Mehdi Cənnətov, Emiqaran presingi, az qala səhvə yol verəcəkdir Mehdi Cənnətov. Emiqara sona qədər mübarizə aparırdı, rəqibi səhv etməyə məcbur etdi Mehdi Cənnətovu, topu meydandan çıxardı. Atilla Yıldırım, Aleksey İsayev, əlavə fürsəti boşa verdi. Əli ilə işarə elədi. Komandanı qələbəyə səsliyin deyirmişcəsinə. Arif. Ötürmə cərimə meydançasına Yusif Nəbiyev.
50 oyun sarı vərəqe, kırmızı vərəqədir bu Yusuf Nəbiyevin sarı vərəqəsi var. Ekranlarda onu izlədiniz. Çatmayacağını görürdü Yusuf. Əlini havaya kaldıraraq. Topa toxunmasa uzaq küncdə topu taşardı. Bu arada Qarabağın hücumu Zubir. Qapçının başı üzərindən aşmağa, atmağa çalışırdı topu çərçivəyə göndərməyə. Nail Məlişov Abdullah Zubir ilə bərabər geriyə addımlayırdı. Rəqibin üzərində getməkdənsə Filip Ozobiç ötürmə yerdə Mahirə. Ozobiç, Abbas Hüseynov. Yenidən Mahir, Emi Qara, Mehdi Cənnətov. Təkrarı bir daha izləyək. Qarabağın hücumunun çox yaxşı qısa ötürmələrlə cərimə meydançasına daxil oldular. Zərbə də vurdular amma Emi Qaranın zərbəsindən sonra Mehdi Cənnətov ayaqları ilə də olsa bu topu ikinci sədə daha istəkli görünür. Aut, Arif Daşdəmirov aut atışını yerinə yetirəcək. İçəriyə isə meydana qayıtdı. Burada penalti tələbi var Qarabağın, Sumqayıtın futbolçularından. Abbas Hüseynov. Zubir. Cərimə meydançasındadır. Mahir Mədətov. Mahir və ala fürsəti boşa verdi Mahir Mədətov. Bu isə Mahir Mədətovun bir öncəki zərbəsinin təkrarıdır. Emeqara, indi Qarabağın yeni hücumu başlayır Emeqara ilə. Emeqara bir xeyli irəlilədi, geriyə çəkir müdafiəsi Emeqara, rəqibi sağından atıb solundan keçir. Emeqara! Var mı penalti deyə baxıram mən? Təkrarı bir daha izləyək. Keçmişdi top artıq Mehdi Cənnətovdan. Bəxtiyar Həsən Alzadə də burada mane olmağa çalışırdı. Burada son anda son toxunuş Emeqaradan idi. Zumqayıt son saniyələrdə çəkinmədən rəqibin üzərinə gedir. Qarabağı meydanın özünə aid hissəsinə sıçdıra bilib. Əfran, Bəxtiyar Həsən Alzadə. Bəxtiyar Həsən Alzadə, İnqilab Məmmədova baxırlar. 50 oyunu işarə var. Küncdə zərbəni göstərir İnqilab Məmmədov. Nazım Süleymanov başını tutur. Təkrara bir də baxaq. Yarım köpsünün daxilində. Bəlim qopşun içərisində azarkeşliklə bir bağlıca Qarabağın futbolçularından fikir vermədim kim idi. Gərginlik var idi. Qarabağın qapısı qarşısında daha bir təhlükə. Wagnerə zərbə son cəhd, son hücumuydu və İnqilab Məmmədov final fikrini səsləndirir. Bu maçın sonluğu möhtəşəm alındı.